Herkese salam, kanalıma hoş gelmişsiniz. Güne başlayarken dedim vlogumu da açayım. Çünkü izleyiciye söz vermişim ki artık tez vlog paylaşacağım. Düzü çatdırdığım kadar uzun ara olmasını istedim. Yani bir günden bir veya iki günden bir vlog yükləyirəm. Ama bazen olur ki, ya editi çatdıra bilmirəm, ya özümün işim olur, başım karışık olur. Ümumiyyətlə vlog çəkməmiş oluram. Ona görə biraz araya məsafə girir. Həmin vaxtlarda da görürəm ki, başqa videoların altına yazırlar ki, vlogunuz nə oldu, vlog paylaşmırsınız neçə gündür. Ona görə inşallah görək, indidən sonra alınarsa tez-tez vlog paylaşacağım. Yəni çalışacağım, çox ara olmasın. Bugün özümə belə göbələkli omlet hazırlayıram. Yoldaşım çox da xoşlamır belə yumurtalı şəkildə. Ertunç da sevmir. Ertunç ümumiyyətlə tərəvəzlərin hamısını demək olar sevir. Heç bir yeməkdə ayrı seçkili salmır. Yəni badımcan, biber, kabaçki və yaxud yeməyin içində soğan belə şeylər seçmir. Amma bir tək göbələyi sevmir. Nədənsə göbələyin dadını xoşlamır. Yoldaşım da elə də çox bəyənmir göbələyi. Ancaq bir dənə makaronla qaymaqlı eləyəndə onu da yiyir, çox sevir. Mən də son illərə qədər göbələyi heç demək olar sevməmişəm əslində. İndi sevirəm ama ona görə evdə var idi. Dedim, yumurtayla hazırlayayım. Özüm üçün belə bir sər qabı hazırlayıram. Müəlliməsi yenə bağçadan video göndərib, böyle bir oyun geçiriblər, rəngləri seçirlər. Bilirəm ki, sizə xoş olur, istəyirsiniz Ertuncun videolarda çox görünməsini, ona görə də istədim bunu da sizinlə bölüşüm. Gəldim yenə bitkilərimin yanına, gün ərzində tez-tez baxıram, nəzarət edirəm, nəsə bir baxımını etmək lazımdırsa, suyunu mu tökmək, üzərlərini mi silmək və yaxud hər hansı birini, yəni nə lazımdırsa güllərimə gün ərzində edirəm, çalışıram ki, yəni diqqətdən kənar qoymayım. İndi bu bitkimi istəyirəm ki, belə dibindən səhvən elə oldu, gəlim dəydi, biraz qırılan fason oldu, istəmədim üstündə elə qalsın, elə tamamilə dibindən çıxartdım və indi kökləndirmək istəyirəm. Bu bitkini də kökləndirməsi fərqlidir. Yəni qırdığınız yerdən yox, göstərdiyim kimi o saçaqlı yerdən qoyacağım kökləməyə və bankanın içərisində mane olmasın deyə, həm də mən kökü atandan sonra tez görüm deyə bu saçaqlı hissəsini kəsəcəm. Amma yəni kəsməyə də bilərsiniz. Kəsməsəz də yəni kök atacaq. Sadəcə dediyim kimi daha rahat olsun deyə kəsirəm və həmin hissədən qoyacağım bankanın içərisindəki kök açsın. Sonra ilə gətirib öz dibçəyinin içində əkəcəm. Çünki istəyirəm ki, gül olsun biraz. Bu bitki biraz seyrəkdir gördüyünüz kimi. Çoxalmağını istəyirəm. Yəni başqa dibçəyi yox, elə öz dibçəyini əkəcəm. Sadəcə özümə də maraqlıdır ki, görüm necə kök atacaq. Bir alışverişimiz olub, istəyirəm onları göstərim sizə. Deməli, belə bir şiş çöplər almışıq. Qiymətini də görürsünüz, 75 qəpik, artıq bitmişdi məndə evdəki. Aldım, bunun yarısı qədər olanı da var, 50 neçə qəpikdir və belə çox da var. O yarısı qədər olan elə mənə bir dəfə, iki dəfəyə gedir, ona görə belə çox olanı aldım. Bir də bunun iki qatı uzunluğunda da var, lap uzun yəni. Tamam soba qabının içərisinə yerləşir o. Elə xoşum gəlmir, çünki o uzunluqda yerkən də yəni narahatçı olur adama.
Bu məncə daha rahatdır. Belə bundan aldım, bir xeyli istifadə edirəm mən bunu. Sonra belə streç aldım. Bitmişdi streçimdə belə. Bunun da naziyi də var idi, balacası. İstəmədim onu, tez bitir çünki çox istifadə edirəm. Elə borcamda keks falan hazırlayanda onun üstünü örtüb arası aparmağa. Ümumiyyətlə, yəni lazım olur da belə bir şeylər. Və yağlı kağızımda bitəndə də hamısı bir vaxtda bitir elə bil. Və belə birdən də yağlı kağız aldım. Bu da belə bu qalınlıqdadır. Neçə metrdir? 6 metrdir. Bunu sadəcə sonradan mənə çatdı ki, çox balaca almışam. Biraz həm eyni, həm də metri uzun almalıydım. Həmişə alanda 20, 30, 40, çox uzun alıram, çox böyük alıram. Bilmirəm, bunun yanındaydı deyə nəsə fikrim getdi, götürdüm. Bir də orada xanımdan soruşurdum, yerlərini dəyişmişdilər. Yağlı kağızın, nə bilim, bu alüminium folqaların, bu streç filmlərin. Xanımdan yerini soruşurdum. Xanımın da maşallah pis çıxmasın. Ağzı qızışmışdı danışmağa. Kimdən sonra da söhbət eləyirdi. 50 dəfə bəlkə soruşdum ki, hardadır, hansı tərəfdədir. Gördüm, xanım heç fikir də vermir. Axır özüm tapmışam. Elə bunu tapandan sonra yağlı kağız da bunun yanındaydı deyə elə əlimə keçdi, götürdüm. Çıxdım, gəldim, yəni bu tərəfə keçdim ki, yəni əslində görsəydim böyüyünü almalıydım. İndi də fikirləşirəm ki, kaş biraz da axtarardım. Nə isə eybi yox. Xanıma biraz əsəbləşdim. Çünki onu ora qoyublar ki, o şeylərə, yəni baxsın, nəzarət eləsin, soruşan olanda desin hardadır, nədir. Mən ovcumu inəməmişəm, hamısı bilə bilmərəm axı hardadır. Həm də yerini də dəyişiblər. Əslində hər dəfə bilirdim. Nə isə uzun sözün qısası. Belə balaca almışam. Yəqin ki 2-3 istifadədən sonra artıq bitəcək, yenisini almalı olacam. O da ən sevmədiyim şeydir. Alanda biraz böyük alıram ki, bir xeyli müddət getsin. Bir də bu yantarı məndən çox soruşursunuz. Çox əladır dadır. Mən məsləhət görürəm. Fərqli dadlar sınamağı sevən xanımlar, mütləq məncə xüsusilə də ağartı sevən xanımlar, səhər yeməyinə fərqli bir şeylər yemək istəyirsinizsə, bu çox dadlıdır. Yəni soruşursunuz məndən ki, alaq almayaq necədir? Mən də deyə bilmərəm sizə alın. Yəni bizim ağız dadımıza uyğundur. Çox xoşdurur. Bitdikcə də hər dəfə alırıq. Bu qabını çıxardım. Bax belə baxın. Aha. Belə. Yəni o marketdə gördüyünüz balaca yantarlar ki var, hər dəfə biz də ondan alırıq. İndi məsələn bu dəfə almamışıq. O yantarın dadında deyil, biraz fərqlidir bu, başqa cürdür. Həm də krem pendir kimidir, onlar biraz bərk olur. Bu yumşaqdır, yəni üzərində də gördüyünüz kimi. Belə, qramını da deyim, 160-dır deyəsən qramdır. Səhv eləmirəmsə, ya 1 manat 90 qəpidir, ya yox, yox, 2 manat neçəsə qəpidir, 2.70-dir səhv eləmirəmsə, mən başqa şeylə səhv saldım. Sonra kuru kahveci Mehmet Efendi, kofemiz bitmişdi, kofe aldım. Bunların hər birini aylıq bazarlıqda əslində alırıq. Sadəcə Ramazandan sonra aylıq bazarlıqlarımızda biraz dəyişikliklər eləmişik. Yəni, böyük bazarlıq eləmirik. Çünki evdə çox gec bitir hər şey. Biraz yoldaşım diyetə başlayıb bu aralar. Ona görə yəni az bir şeylər lazım olur almaq. Yəni, aylıq bazarlığa ehtiyac olmur ki, yəni o böyüklükdə gedib bazarlıq eləməyə bitmişdi deyə bu əsas şeylər bunları aldıq. Belə, kofemiz bitmişdi, onu aldıq. Bir də çayla içməyə son zamanlar bunları çox bəyənirik. Belə bir simçika halvası, amma burada fıstıqdır da, deyəsən fıstıq üzüm, amma ümumilikdə bunların hamısına simçika halvası deyirik. Günə baxan tunun halvası yəni. Nəysə, bundan aldıq belə. Çox qəşəngdir dadı. Keçən dəfə də almışdıq, bəyənirik. Evdə olur. Bunu açıram belə paketindən. Saxlama qabının içərisində yığıram və soyuducuya qoyuram. Hər dəfə lazım onu da elə çıxardıb oradan yeyirik. Yəni paketin içərisində heç saxlamaq məsləhətdir deyil. Sonra 2 dənə belə bir sabun aldım. Bunu 2 dəfə də alıram. Dalanın. Daliv Dalanıydı da bunun əvvəl adı. İndi Dalivi çıxardıblar yəqin. Arqan yağlıdır. Dəriyə müsbət təsirləri var. Belə biraz oxudum. Xoşum gəldi, nəsə almaq istədim. Normalda dördülü ya beşli şəkildə alırıq sabun. İndi evdə var idi deyə ehtiyac görmədim. Elə bir dənə safeguard götürdüm. Həmişə ya Protex ya safeguard götürürük. İndi iki dənə safeguard götürməliydim. Amma bunu gördüm deyə bunu götürdüm. Bir dənə də safeguard götürdüm. Bir də belə bir mənim həmişəki yağım. Həmişə balaca alırdım. Keçən dəfə böyük alandan sonra gördüm ki, bizə belə sərf eləyir. Belə də aldım. 1 litrlik. Həmişə yarım litr alırdım. Bir də deyəsən, lap balacası da var. 300
milli, ya da bəlkə yoxdur, səhv salıram. Hə, var, var, balacası da var. Bu 1 litrdir, gördüyünüz kimi. Yarımdan da balaca var uşaqlar üçün. Belə, yəni bəyənərək istifadə edirəm, heç bir qoxu yoxdur həm salatlara, həm yeməklərə. Çox əladır. Yarım litrliyi 7 manat neçə qəpikdir. Deməli, 1 litri də 12 manat neçəyə? İndi düşünün, bir yarım litr 7 manat neçəyədir? Onun 2 dənə alsaq, 1 litri alsaq, 14 manat nə qədər? 15 manat eləyəcək. Amma 1 litri belə bütöv halda 12 manat neçə qəpik aldıq? Yəni 3 manat hərdəsə qabağa düşür adam. Ona görə elə belə bu böyük boyunu aldıq. Əslində böyük boyu sevmirəm, çünki bunu hər dəfə boşaltmalıyam qabını. Amma yarım litri alanda elə orada mətbəx möbelinin üzərində görmüşsünüz də, yəni yağ qabı, elə onun içərisində istifadə edirəm. Amma olsun, indi bunu ona süzəcəm. Belə. Başladım artıq yeməyimi hazırlamağa. Ümumiyyətlə, bu istilər girəndən demək olar yola verdi, edirəm yeməkləri. Adam iştahı da qalmıb üstə yemək yeməyə. Mənim özümə qalsa, bu arada gördüyünüz kimi bol yağ tökürəm, kərəyağı falan əlavə eləməyəcəm, zeytun yağlı eləyirəm. Yoldaşım ümumiyyətlə qara dolmanı yağlı sevir. Su da əlavə eləyəndə onsuz da ki, çəkir canına çox yağ qalmır. Kərə yağı eləyəndə biraz çox ağır olur, amma bitki yağı məncə bol olmağının çox da bir ziyanı yoxdur. Biraz quru olanda çox da xoşlanmır, yemir yoldaşım. Ona görə məcburən belə eləyəsi oluram. Mənim özümə qalsa heç yemərəm düzü, yəni o dərəcədə iştahım küsüb. Amma yəni günümü meyvə ilə, kofe ilə belə ötürürəm gedir. Burada da gördüyünüz kimi gün ortadır, özümə kofemi hələ indi hazırlayıram. Biraz qışdakı rejimimlə indiki rejimim arasında çox fərqlər yaranıb, qidalanmamda yəni söhbət ondan gedir. Məndən olsa yemək yemərəm, sadəcə ev üçün hazırlayıram deyə, Ərtunca yoldaşıma hazırlayıram deyə deyirəm, ac qalmayayım, mən də yerəm. Belə, biraz da dolğa hazırlayacağım. Biz də dolğanı sulu xoşdururuq, qatı xoşlamırıq. Belə bir banka dolğan, daha doğrusu qatıq əlavə elədim. Bir də əlavə bir stəkan da varım idi, əvvəldə əlavə elədiyim o idi. Bir də bolca suyunu dökəcəm. Elə bil ki, bir banka qatıq dökəndə eyni qədər iki bankada su dökürəm mən. Həm bişdikcə biraz suyu çəkilir, ondan da əlavə ümumiyyətlə dediyim kimi sulu xoşdururuq, dolğanı qatı sevmirik. Düyüsünü falan da çox əlavə eləmirəm. Bir də mən un da vurmuram dolğaya. Biraz əvvəl qatığı belə açıram, sonra yumurtasını vururam və suyunu əlavə eləyib qarışdıracam. Sonra bu qarışdıranı götürəndən sonra taxta qaşıq qoyacam. Çünki taxta qaşıqla dolğa demək olar ki, çürümür. Mən 4 ildə ailəliyəm, hələ bir dəfə mənim dolğam çürüməyib. Dediyim kimi taxta ilə eləsəz. Və mən bulamıram, durmadan, yəni dolğa bulamıram. Bir neçə vloqumda da bu haqda danışmışam. Düşünürəm ki, taxta qaşıqdandır və un əlavə eləmirəm. Əslində, unu əlavə edirlər ki, dolğa kəsilməsin. Bilmirəm, mən eləmirəm, çox da qəşəng alınır. Yoldaşım biraz qurman insandır, yəni yeməklərin hər birinin dadını, necə deyim, hər bir şeyin xırdalığı ilə bilən adamdır, yaxşı ayırd eləyən biridir. Ona görə o bəyənirsə düşünürəm ki, pis hazırlamıram yəqin ki. Belə indi göyərtilərini doğrayacağım. Gördüyünüz kimi ara bir qarışdırıram. Hələ burada videoda görəcəksiniz, tez-tez qarışdırmışam. Normalda heç demək olar, tək-tük qarışdırıram dolğanı. Belə indi göyərtilərimi doğrayım, qaynayanda içərisinə əlavə eləyəcəm, duzunu əlavə eləyəcəm, bitdi. Yəni normal dolğa necə qaydada pişirsə, o cür sadəcə bir fərq var ki, onu əlavə eləmirəm, bir də çox qarışdırmıram, yəni dolğanı bulamıram.
Deməli, burada belə hədiyələr var. İstəyirəm onları göstərim sizə. Amma mənim üçün deyil bu hədiyələr. Mən özüm hazırlatmışam. Ailə dostumuzun övladları üçün tablolardır. Mən açmışam artıq ki, bir də açmağa vaxt getməsin. Deməli, aşağı səhifəni qeyd edirəm. Mənim satış səhifəmdir, yəni yaradıcısı və rəhbəri mənəm. Amma əl işləri mənə məxsus deyil. Dürdanə xanımın işləridir hər biri. Və fərqli formatda müxtəlif həm özünüz üçün, həm hədiyəli məhsullar sifariş verə bilərsiniz. Əldə olan məhsullar da var, xüsusi sifarişlə hazırlanan məhsullar da var. Belə bir-birinə bənziyir, amma fərqliliklər çoxdur. İçərisi istədiyiniz konseptdə ola bilir. Çərçivələri də seçə bilirsiniz ki, nə rəng olsun, ağ var, qara, qəhvəyi, fərqli formalarda da hətta var. Və məsələn, yazı görürsünüz nisbətən bir-birindən fərqlidir. Həmçinin burada ana, ata adı başqa cür yazılıb, burada başqa cür yazılıb. Yəni, fərqlər var. Məsələn, burada bürc belə yazılıb. Burada belədir. Neysə, uzun sözün qısası bir-birinə bənzəsə də fərqliliklər var. Amma yenə də təbii ki, ananın istəyi ilə mən bunu sifariş eləmişəm ki, yəni öz ürəyici olsun. Mən hədiyə eləsəm də istəyirəm ki, özü bəyəndiyi kimi, seçdiyi kimi olsun. Və uşağın körpə olmağına, yeni doğulmağına fərq eləməz, yəni ehtiyac yoxdur. Məsələn, bu Əli Heydər balamız yeni doğulub, yeni dünyaya gəlib və onun məlumatlarını belə tabloya qeyd eləmişik. Amma Məhəmməd Əli balamız artıq 3 yaşı olacaq, 15-20 gün qalıb. Yəni, Ərtuncula yaşdı hardasa, amma gördüyünüz kimi onun üçün də belə bir tablo hazırlatmışıq. Yəni, demək istəyirəm ki, ehtiyac yoxdur ki, uşaq mütləq körpə yeni doğulmuş uşaq olsun. Məqsəd odur ki, bu məlumatları tablo üzərinə əks etdirib, uşağın otağından və yaxud öz bəlkə yataq otağınızdan asıb, xatirə olaraq saxlayasınız. Divarda həm gözəl görüntü olur, həm uşağın otağıdır deyə maraqlı görünür. Həm də ümumiyyətlə bu məlumatlar elə belə tablolar üzərində həmişə qalmağı məncə maraqlıdır. Uşağın öz şəkli də anaların öz istəyinə uyğun olaraq seçilir. Başqa nümunələr də var. Yadıma düşsə aşağı qoyaram, baxarsınız. Ümumiyyətlə səhifəni aşağı qeyd eləmişəm və bioda da linki qoyuram. Birbaşa keçid edə bilərsiniz. Nəinki belə tablolar fərqli əl işlərini görə bilərsiniz, sifariş edə bilərsiniz. Gördüyünüz kimi belə iki tablodur. Mən belə xüsusi hədiyəli paketlərdə də olur. Paketləmə ödənişsizdir. Yəni, bütün məhsullarımız hədiyəli paketlənir. Və çalışırıq ki, daha doğrusu mən yox, Dürdan xanım çalışır ki, əlindən gələnir ki, sifarişçi necə istəyirsə, onun zövqüncə olsun və sifarişindən tam razı qalsın. Belə, yəni, istədim bunları bölüşüm sizlə, göstərim. Məncə, maraqlı bir işlərdir. Yenə də qeyd edirəm, tək belə tablolar yox. Kətan üzərində fərqli tablolar və yaxud şamlar, müxtəlif məcməylər, hər bir, yəni, hədiyəli məhsul, ağlınıza gələ biləcək hər şeyi sifariş edə bilərsiniz. Məsələn, magnet kötüklər, kötü üzərində fərqli şəkillər, çaydaşlar üzərində şəkillər. Nəsə, çox uzun zad danışmayım. Səhifəni qoyuram, keçid edib, baxa bilərsiniz hamısına. Rəylərdə bu tablolarla bağlı fikirlərinizi yazarsınız. Məncə, maraqlı alınıb. Belə, biraz ola bilər tünd görünür. Mən hal-hazırda sarı işıq altında çəkirəm. Ona görə mən özüm kamerada indi görürəm ki, uşaqların şəkli çox tünd görsənir. Rənglər də hətta biraz açıq mavidir, amma buradan tünd görünür. Belə, qalan hər şey yerindədir. Məncə, çox gözəldir. Yəni, özüm hazırlatmışam deyə demirəm, öz səhifəmizdə deyə demirəm. Məncə, maraqlı işlərdir. Belə, istədim bunu da sizlə bölüşüm. Deməli, burada da yay aylarında
yeməklərin yanında çox əla gedən bir yüngül salat fason bir şey eləyirəm. Türklər mezə deyirlər buna, yəni yeməyin yanında bir açdırmalıq kimi. Deməli, pomidorları dilim-dilim eləyirəm, lay-lay daha doğrusu, düzürəm bir boş qaba. Üzərinə sarımsaq ya sürtkəcdən keçirirəm, ya xırda-xırda doğrayın, ya əzin. Amma elə eləyirik ki, bütün pomidorların üzərinə mütləq düşsün ki, onu yiyəndə onun dadını hiss eləyə bilək. Və cəfəri səpiri üzərinə olsa qara reyhanda səpə bilərsiniz. Mən cəfərini daha çox yaraşdırıram və üzərinə bitki yağı əlavə edirsiniz bolluca. Bunu daha çox aşın yanında yemək xoşdur, amma bugün dolma ilə birlikdə elədim. Tez tələsi başladım süfrəmi hazırlamağa. Normalda biz günorta yeməyini yox, axşam yeməyini hamımız bir yerdə yeyirik. Çünki həm yoldaşım işdən gəlmiş olur, həm Ərtunç artıq evdə olur. Mən götürürəm onu saat 4-5 yarısı belə. Amma bugün yoldaşım evdə idi deyə dedi, heç axşama qalmayayım, günorta yeməyimi yiyim və Ərtuncu elə mən götürürüm maşınla. Havalar dəhşət istidir, uşağı istəmirəm ki, günün altında gətirim. Heç istilər düşəndən demək olar mən götürməmişəm. Bir dəfə götürdüm, görürəm ki, üzü qızarıb, tərləyirəm əli başda istinin altında. Düzdür, kaleska ilə gətirirəm, biraz necə deyim, yolda gələndə yorulur deyə özüm məcburən deyirəm ki, kaleskada otursun, əslində özü ayaqla gəlmək istəyir. Amma nə qədər olmasa da üstünə, üzünə gün düşür daha doğrusu və istilənir, tərləyir, yanır uşaq. Ona görə inşallah bugün günorta yeməyimizi elə baş-başa birlikdə yeməyimizi yiyək və getsin yoldaşım onu maşına götürsün, gətirsin. Mən də rahat oldum ki, uşaq istəyə düşmədi. Ne oynuyorsun? Ben de görüyorum ne oynuyorsun. Dedim ne oynuyorsun yani? Üstün başın bütün su eləmişsin. Yok. Çimizdirdin onları? He. İndi hara taşıyırsan evlerine? He. Burada su tökmüştü biraz. Özüm verdim ki oynasın. Çünkü həyətdə gördüm çok güneşdi. Qalxdı yuxarı. Dedim qoy evde başını qatsın. Xalçaları da yığışdırmamışam. Yəni bir dənə burada mətbəxtədir. Qonaq otağındakı onsuz götürməyəcəm, çünki balacadır. Bir iki günə yəqin yığarıq bunu da. Hələ ki ərinirəm bunu yığmağa. Çünki yığılmağa getməlidir. Üstünü niyə batırmısan? Su eləmisən. Evdə tox soranamalı məsələndə xalçanın üstündə. Elə yox, elə yox. Tökülür axı qırağa. Birazdan toz soranlayaram yəqin ki, buranı da. Bəlkə elə toz soranamışkən bir dəfəli yığışdırıb götürəm. Biraz yavaş-yavaş ərdincə. Tüm bax, su elədin xalçanın üstünü. Suyun içinə yox. Nə gündəsən sən? Şalvarı niyə eləmsən? Maykasını çıxardıram şalvarın üstünə ki, sərin olsun, belə də sıxmasın. Təzdən salı şalvarın içərisinə. Bizdə tərsinədir, camaq. Uşağı salı şalvarın içində uşaq çıxardı. Bizdə tərsinədir, Ərtuncə özü salı şalvarın. Bacılar sənə baxır, nə demək istəyirsən? Bugün nə sözün var? Çi-çi-çi. Çi-çi. Yeri gör necə su elədi. Bip, bip, bip. Biraz işlərim var idi. Ərtun işte gördüm burada başı qarışıb özü üçün oynayır. Ona görə sizin üçün çəkmək istədim. Çünki tez-də soruşursunuz məndən ki, Ərtun üçün necə öz-özünə oynayır, başını qatır. Əslində bizlə çox oynayır gün ərzində. Elə yox. Su olur bütün üstə.
Düşünürüm ki, artık bu evi tanımayanlarınız yoxdur. Xüsusilə də Instagramdan izleyenler tez-tez görürlər. Akşamlar yeməkdən sonra çay içməyə, bir yerdə vaxt keçirməyə gəlirik. Bugün də bizim üçün birinci torta hazırlayıb. Əli qolu var olsun. Aşağı səhifəni də qeyd edirəm. Bio bölməsində də linki qoyacağım. Mütləq səhifəyə keçid edib baxa bilərsiniz. Sizi nə maraqlandırsa soruşa bilərsiniz. Çox uyğun qiymətə super tortlar sifariş edə bilərsiniz. Vlogumu da artıq istəyirəm yekunlaşdırırım. Ümid edirəm ki, bəyənərsiniz. Bəyənsəz like etməyi və kanalıma abunə olmağı unutmayın. Hələlik.